Səxəs dünyanı təsəvvür etmək qeyri-mümkündür. O, mənəviyyatın açarıdır. İnsana ruhən rahatlıq bəxş edən, sözlərlə ifadə edilə bilməyən hisslərin təzahürüdür. Bəzən keçmişdə yaşalanan şirin xatirələrin, bəzən də gələcəklə bağlı ən ümiddə xəyalların cançısıdır. Canlı ağac parçasından hazırlanaraq həyat tapan bu alətlərin hər biri öz ifasına, səsinə, quruluş və formasına görə müxtəlifdir. Musiqinə həyatının ayrılmaz tərkib hissəsinə çevirənlərdən biri də Rəşadət Qədirovdur. O artıq 15 ildir ki, klarnet və balaban ifaçısıdır. Lakin ifaçı olmaqla yanaşı, ağacdan yoma və yandırma üsulu ilə müxtəlif musiqi alətləri və əşyalar hazırlayır. Birinci karandaşla çəkirəm, naqşları verirəm. Sonra yandırmaq aparatla işləyirəm. Bunları yandırma üsulu ilə hazırlayiram, şəkilləri. Bu işlərin hamısının yandırma üsulu ilə etmək istəmişəm. Müsahibimiz ağacdan ağaca da fərq olduğunu xüsusi vurğuladı. Balavandı əri yağazından düzəldirik. Tütekləri qarqudan düzəldirik, yəni rayonlardan, Uzgar rayonlarından gətirib düzəldirik dökü ağzından taşçamalı düzəldirik. Əsas vaxt aparan balavanddır, zurnadır. Bunlar çox vaxt aparır. Bunu dəmir qızardı, dəmirlə qızardıp hamısını dəmirlə dəyişirəm. Balavanı hazırlayarkən diqqətli olmaq lazımdır. Çünki dəliklər arasında məsafə yaxın olarsa, difa zamanı mane yarana bilər. Pak təsində əslində bəlli oldu ki, müsahibimizin bacarığı təkcə bununla kifayətlənmir. O həm də qara zurna və tütəy də ifadə bilər. Müsahibimiz bildirir ki, yandırma üsulu ilə hazırlanan işləri günəş şüalarından qorumaq lazımdır ki, solmasın. Hazırlamaq prosesi isə bir qədər əziyyətlidir. Həmçinin işlərin rənglənməsində yağlı boyadan istifadə etmək məsləhətlidir. Çünki su yolu boya tez solur. Oyma işi yandırma üsulu ilə hazırlanan işlərə nisbətən daha uzun vaxt alır. Çünki ağacın içinə oymaq, çürük hissələri çıxarmaq və formaya salmaq çətindir. Rəşadat Qədirovun göz oxşuyan, bənzərsiz əl işləri hazırlama üsulundan, formada və ölçüsündən aslı olmayaraq özündə milli mənəvi dəyərlərimizi əks etdirir. Günel Məmmədyarlı, Əm Rəhmətzadə Səhər çağı. Bəh, bəh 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 necə də gözəl maraqlı resursat idi. Sən gördünsə bilən biz ağacdan sənətə dedikdə e, hər hansı bir e, suvenirlər, əl işləri düşünülürdü. Sən demə burada bir incəli var imiş ki, Rəşad Qə Rəşadət Qədirovlan sən demə ağaclardan musiqi alətləri yəri gəlmiş ki, mən